Qadınlarda uşaqlığın sallanması hansı uroloji problemlərə səbəb olur? Əməliyyat icra olunan pasiyent neçə müddətdən sonra iş fəaliyyətinə qayıda bilər? Ege Hospitalın cərrah-mama ginekoloğu, uzman doktor İlham Eldarova danışacaq. İlkin mərhələlərdə düzgün yönetilirse, yani ameliyatsız, düzgün müalicə ilə, idman məşqləri ilə düzeldilə bilən problemlerdir. Amerika'da Pittsburgh Uşaq Hastanesi'nde çalışmış, Türkiye'de Hacettepe Üniversitesi'nin Uşaq Hastalıkları ve Nevroloji Şöbəsinin müdürü, Uşaq Nevrolojisi uzmanı Profesör Doktor Güzide Turanlı yalnız bir gün 29 yanvar tarihinde Ege Hospital'da hasta kabul edecek. Əlaqa nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə Ege Hospital'ın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Bugünkü verilişimizdə qadın cinsiyyət orqanlarının sallanması və sidik qaçırma haqqında danışacağıq. Verilişimizin qonağını təqdim eləmək istəyirəm. Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman cərrah mama ginekoloq İlhamə Eldarovadır qonağımız. Salam İlhamə xanım, xoş gördük sizi. Xoş gördük. İlhamə xanım, qadın cinsiyyət orqanlarının sallanması. İlk başda çox da əhəmiyyət verilmir, amma sonra elə bir ağırlaşmalarla gəlirlər ki, yəni müalicəsi də çətinləşir, yaş da artıq ötmüş olur və risklər yaranır ki, əməliyyat olunsun, olunmasın. Və ilk olaraq belə bir sualla sizə müraciət edəcəm. Qadın cinsiyyət orqanlarının sallanması dedikdə, məhz hansı nahiyələrin sallanması nəzərdə tutulur? Təkrar hər vaxtınız xeyir, təşəkkür edirəm dəvətiniz üçün. Bəli, bizim ginekoloji praktikada ən çox rastlanan problemlərdən biridir. Ortalama 10 qadından biri həyatlarının müəyyən dövründə bundan rastlaşıb cərrahiyyə müraciət edirlər. Hətta son dövrdə bəlkə də 5 qadından biri bu əməliyyata müraciət edirlər. Yəni, daha da ağırlaşmış vəziyyətdə. Ümumiyyətlə, biz ginekoloji orqanların sallanması dedikdə uşaqlıq və uşaqlıq yolu divarlarının sallanması nəzərdə tutulur. Burada sidik kisəsi və düz bağırsağın sallanması nəzərdə tutulur. Yaxud vagina sallanması, bəzən uşaqlığı çıxarılmış qadınlarda vaginal kaf dediyimiz vaginal qübbənin sallanması şəklində ola bilir. Ən çox kimlərdə rastlanır desək, ən çox klimakterik və postklimakterik, yəni klimaks dövrdən sonraki dönəmdə sallanmalar rast gəlinir. Buna səbəb isə həm yaşa bağlı estrogen hormonunun azalması, buna bağlı olaraq toxumaların elastikliyinin azalması, kollagen sintezinin zəifləməsi və buna bağlı olaraq orqanların bağ aparatının zəifləməsi və nəticədə sallanma problemi yaranır. Bəzən isə gənc yaşlarda da görülən sallanmalar, bu doğuş travmaları ola bilər, iri çəkili döl doğulması, sürətli doğuşlar ya da doğum prosesinin düzgün aparılmaması, çox gücənmə, məsələn, xəstə çox erkən güc fazasına alınarsa, uşaq yolunun aşırı gəlilməsi və sallanmaya nəticə səbəb verə bilər və doğuşa bağlı ağırlaşmalar, doğum yırtıqları ola bilər, anatomik nahiyələrin düzgün onarılmaması, yəni doğumda düzgün tikilməməsi ya da hər hansı bir infeksiyon səbəbindən açılması gələcəkdə aralıq nahiyələrin cırıqlarına, yırtıqlarına, sallanmalara səbəb ola bilər. Uzun sürən qarınçı təzdiqi artıran proseslər, bunlar qəbizlik problemi ola bilər, xroniki öskürək olan qadınlar uzun sürə öksürəndə güc düşür, belə deyək, çanaq nahiyəsində və beləliklə gələcəkdə orqan sallanmasına gətirib çıxıra bilər. Və biz niyə deyirik? Zamanında ginekoloqa müraciət çox önəmlidir. Çünki orqan sallanmaları erkən mərhələlərdə düzgün yönetilirse, yani ameliyatsız, düzgün müalicə ilə, idman məşqləri ilə düzeldilə bilən problemlerdir. Ama gec mərhələlərdə, özellikle klimaks dövründə bəzən gəlir, tamamıyla uşaqlıq çöldədir. Yani onun cerrahi dışında bir müalicəsi yoxdur.
Bəzən simptomatik biz pessari dediyimiz vasitələrlə uşaqlığı içəri qoyuruq, vaginaya bir yad cisim yerləşdiririk. Məsələn, əməliyyat əks göstərişi olan xəstə qrubu olur. Məsələn, ağır bir kardiyolojik problemi var ya da başqa bir problem var. Yəni, cerrahi əks göstərişi ya da yüksək risklidir ya da ileri yaşdır, 80 yaş üzəridir. Hə, o zaman o yaşlarda biz simptomatik müalicə veririk. İlham Əkam, bəs diagnostikası baxımından, yəni burada təbii ki, pasiyentdən toplanan anamnez və pasiyentin ginekoloq tərəfindən müayinəsi həyata keçirir. Yanaşı hansısa bir instrumental müayinələrdən istifadə olunurmu dəqiqləşdirmək üçün? Bəli, sallanmanın, məsələn, sırf uşaqlıq sallanması ya da CD kisəsi düz bağırsaq sallanması dərəcələrə görə bölünür. 4 dərəcədə biz dəyərləndiririk. Xəstəni ginekoloji pozisiyada gücləndirməklə, öskürtməklə, yəni bəzi testlərimiz var ki, onları edirik. Ümumiyyətlə, birinci xəstənin şikayəti çox önəmlidir. Yəni, bizim xəstəyə yaxlaşımızda birinci xəstə yaşı neçədir və nə şikayətlə gəlib. Bəzən, məsələn, çox yüngül sallanmalar olur, birinci, ikinci dərəcə sallanmalar. Xəstənin yanaşı nə sidik qaçırma şikayəti olur, nə qəbizliyi olur. Sadəcə, çox vaxt bu son dövrdə trend olub, vaginoplastika çox, belə deyim, çox populyardır. Halbuki çoxsu gərəksiz. Olunan cərrahilərdir. Niyə? Çünki xəstə bəzən bir doğuş edib, hər şey normal, birinci dərəcə yüngül bir sallanması var, əməliyyat istəyi ilə gəlir. Xəstəyə anlatırsan ki, bu yəni, sonuçta bir cərrahidir, hər cərrahinin bir riskləri vardır. Bunun çox xüsusi məşqlər var. Məsələn, kegel məşqi dediyimiz idman hərəkətləri, çanaqda və əzəllərini gücləndirən hərəkətlər. Onlarla erkən mərhələdə bunlar tədavi olur. Heç bir simptom olmayan xəstələrdə ümumiyyətlə cərrahi məsləhət deyil. Ya da, məsələn, xəstə heç doğum eləməyib, keysirka olub ilk əvvəlki doğumlarını, amma psixoloji olaraq bir kompleksdədir ki, məndə vagina genişliyi var. Təbii ki, bunları düzgün yönləndirmək, düzgün anlatmaq, hər xəstəni əməliyyat yönündən dəyərləndirməmək lazımdır. Əməliyyat hər zaman ən son seçənək olmalıdır. Amma bəzən gerçəkdən, məsələn, xəstə CD kisəsinin aşırı sallanması var, CD-yə gedir, CD tam kisə boşala bilmədiyi üçün testə çağırışlar olur və sanki tualetə gedir, gəlir ki, yenə qalıb, qalıq CD-yi çox qalır, CD kisəsi sallandılı ya da düz bağırsağını tam boşalda bilmir. Bəzən barmaqla, əli ilə basıb nədisə çıxarırlar. Çox ciddi şikayətlər ola bilir. Bəzən həmin layihədə nəcis uzun müddət yığılıb qala bilir və bu da artıq uzun müddətli dönəmdə qəbizliyi daha da ağırlaşdıra bilir. Və yaxud uşaqlıq sallanmalarında, uşaqlıq boynu çölə çıxdıqda eroziyası, aşırı qanaması, bəzən sürtünməklə iç çamaşırlara aşırı qanamalı şəkildə gələ bilir. Təbii ki, burada xəstənin şikayətləri çox önəmlidir. Cinsi həyata da təsiri varmı? Var. Bəzən çox ciddi bir genişliklərdə cinsi əlaqə zamanı vaginadan qaz çıxma, səs çıxma şikayətləri ilə çox vaxt gəlirlər ya da istəksizlik, aşırı yəni məmnuniyyət olmaması. Təbii ki, bu durumda biz mütləq ginekoloji müayinədə ıxındıraraq baxırıq, orqan sallanması hansı dərəcədədir. Özəlliklə, 3-cü, 4-cü dərəcə sallanmalar cərrahiyyə göstərişdir. 1-ci, 2-ci dərəcə sallanmalarda biz daha çox xəstəyə simptomatik idman ya məşqləri ya əgər sidik qaçırması varsa erkən mərhələlərdə mütləqa dərman müalicəsinə yönəldirik. İlham Əkam, bəs son vaxtlarda çox dəbdədir. Keysəri əməliyyatının elə bir bilavasitə içərisində vaginoplastikanın icra olunması. Doğrudur mu bu əməliyyatlar? Kesinlikle məsləhət deyil. Əməliyyat doğum zamanı, istər normal doğuş zamanı, istər keysəriyyə zamanı ikinci kombinə bir əməliyyatın olması dünyada da önərilməyən və edilməməsi gərəkən bir durumdur. Niyə? Çünki hamiləlik dövründə bütün toxumaların qanlanması artır, toxumalar boşalır, gevşir, belə deyək. Bunların tam eski halinə dönməsi ortalama 3 ilə 6 ay zaman lazımdır. Dünya sağlıq təşkilatlarında hər zaman deyirlər keysəriyyə, doğum zamanı ikinci kombinə bir əməliyyatlar xəstə sağlığı üçün çox zararlıdır. Ən az estetik əməliyyatlar üçün 6 ay zaman önərirlər ki, 6 ay zaman keçdikdən sonra ikinci bir əməliyyat oluna bilər. Və yanaşı olaraq keysirkadan sonra ya da normal doğumdan sonra bir qanama müddəti var ki, ortalama ən az 2 həftə uşaqlıqdan bir qan ifraz olunur və bu vaginoplastika tikişlərinin sağalmasını gecikdirəcək. Çünki
Qanlı mühitdə vagina bildiyimiz kimi mikrobu olan bir orqandır və devamlı burada bu qanlı mühitdə mikroblar baş qaldıracaq və beləliklə tikişlərin açılmasına və vaginoplastikanın effektsiz olmasına səbəb olacaq. Üçüncüsü, gerçekten gerçek bir anatomi əvvəlki halına qayıtmalıdır ki, sən dəyərləndirəsən ki, hansı dərəcədə sən vagina daraltma eləyəcəksən. Çünki sən, doğumdan sonra dediyim kimi gevşir, toxumalar çox boşalır. Biz onu nə qədər yıxsaq da, doğum tam 6 ay sonra tam fərqli bir vagina ilə qarşı-qarşıya gəlirik. Plus bir daha şeyi, qanama riski çox-çox fazladır. Hamilənin bildiyimiz kimi laxtanma sistemi çox dəyişir. Vaginal orqanlarda, sehli qışalarda damarlar genişləyir və beləliklə normalda qansız edəcəyim bir vaginoplastika daha qanlı bir hale gəlir və xəstənin qan itkisinə. Onsuz da doğum özü bir ana həyatı üçün bir travmadır. Yəni bir çox hormonal hər şeydə bir dəyişiklik olur. Yani. Və üstünə bu qədər riski bir etməyi xəstə həyatı üçün çox riskidir. Kesinlikle etmirik və önermirik də xəstələrimizə. Hətta bu istəklə gələn pasientlərimizə belə doğrunu başa saldıqda gerçekten nə qədər risk aldıqlarını başa düşürlər ki, gerçekten risk alırlar. İlham xan, vaginoplastika əməliyyatı icra olundu. Tutaq ki, olundu. Nəticəsi ömürlükdür mü? Bu da çox yaxşı sual verdiniz gerçekten. Bəzən xəstələr ömürlük daraltma deyə bir dınaq arası bir şeylə qarşı-qarşıya gəlir ki, ömürlük daraldır. Kesinlikle belə deyil. Vagina elastik bir orqandır, yenə də genişləyir, düzdür. Ciddi sallanmalarda, əgər düzgün icra olunan əməliyyat olursa, fasiyyə defektləri, doğum defektləri varsa, onlar düzgün icra olunursa, kesinlikle düzgün bir şəkildə icra olunursa, əvvəlki halindən çox fərqli olur. Amma, məsələn, xəstənin özünün kollagen defekti var, bağ aparatı zəifdir. Sən buna bugün vaginanı daralt, yenə də aynı şəkildə sallanmayla gələcək. Ortalama statistik olaraq 3 xəstənin biri yenə də aynı şəkildə ileri dönəmdə sallanmalarına gəlirlər. Nə önərilir? Məsələn, sən bugün əməliyyatı icra elədin, xəstə yenə qəbizlik sorunu yaşayacaqsa ya da ağır qaldırır, ya da uzun süre xroniki bir öskürüyü var, yenə də o təzik ora düşərsə, orqan sallanması artabilir. Ya da düzgün icra olmayan əməliyyatlar. Estetik cəhətdən deyil de, xəstənin sırf bəzən ciddi sallanmaları da xüsusi laparoskopik əməliyyatlar icra olunur. Bunlar çox ciddi indikasyonla, ciddi göstərişli olunmalıdır. Və düzgün icra olunanda tabii ki bu sallanma riski azalır. Amma həqiqətən də 100% deyil. Yəni bunu xəstəyə öncədən anlatmaq lazımdır. Çünki beklentiler çox fazla olur bəzən xəstələrin. Və sənin şikayetlerin aynı şəkildə olursa, yəni yenə də qəbizliyin olacaqsa, proses yenə də sallanabilir. Ona görə də biz bu əməliyyatları düzgün xəstədə seçmək lazımdır. Məsələn, doğumda gerçekten yırtıq olub, tikilməyib ya da açılıb ya da hər nədirsə, təbii ki, bunları düzgün, estetik onaranda çox da fayda görür xəstələr. İlham Əkam, qadınlarda daha çox rast gələn problemlərdən biri də sidik qaçırma problemleridir və Azərbaycanda da bu problem ciddi aktuallıq təşkil edir. Bəlkə də doğum sayının çox olması ilə bağlıdır, bəlkə də həyat tərzimizlə bağlıdır. Amma bəzən də heç uşaq dünyaya gətirməmiş qadınlarda belə sidi qaçırma problemləri olur. İstəyərdim sizdən eşidək, sidi qaçırma nədir? Bəli, sidi saxlamamazlıq bu çox qadın həyatını çox etkileyen və onu kompleksə salan bir durumdur. Və biz sidi qaçırma ilə gələn pasientlərdə hər zaman deyir ki, xəstəni düzgün dəyərləndirmək lazımdır. Səbəbi nədir? Növü hansı növdür? Şimdi sidi qaçırmaların bir çox növü var. Xəstə anamnezi, yəni yaşı sorğulanmalıdır. Daha önce doğum yapıp mı yapmayıb mı? Ne şekilde bir sidik kaçırır? Asqıranda, öskürəndə mi sidik kaçırır? Yoxsa yetişememe problemi var? Məsələn, xəstə sidik istəyi var. Gidənə qədər, lavaboya gidənə qədər artıq istadır. Bu tip sidik kaçırmalar, məsələn, daşma tip sidik kaçırmalar. Bəzən hər iki növ birlikdə ola bilir. Bəzən hər hansı bir ilaç kullanır, onun yan etkisi olaraq ortaya çıxa bilər. Bəzən diabeti var, ona bağlıdır. Sidik yolu infeksiyası var, ona bağlıdır. Yəni xəstəni düzgün dəyərləndirmək lazımdır. Biz sidik kaçırmalarda bəzən xəstələr sırf cərrahi istəklə gəlirlər. Elə deyil kesinlikle. Cərrahi olacaq xəstə qrubu çox düzgün seçilməlidir. O zaman gerçekten de
yüksek fayda görürler. Eğer her hastaya cerrahi olmaz, bazı hastalar derman müalicəsinə tabi olur, bazı hastalar diabet kontrolü olan kimi sidik kaçırması düzelir. Bəzən sidik yolu infeksiyası var, hasta kroniki uzun süreli infeksiyası var, heç haberi de yoktur, ama hep sidik kaçırır, kaçırır. Həkimə gelmekten utanan hasta grubu var. Bəzən bunu gizlədirlər, ama cəmiyyətdə hep bir utanç hissiyle yaşayırlar. Ama aslında belə deyil, sidik kaçırma müalicəsi olan, müalicə olunabilen ve gerçekten üzgüldürən nəticələri var. Ona göre de bu hastaları düzgün değerlendirmek lazımdır. Mesela aşırı kilo özü sallanma için sidik kaçma için risk faktörüdür. Mesela bir kadın ileri bir çeki ile gelirse ilk növbədə önerdiğimiz çeki vermekdir. Çünkü ne kadar genç yaşta bunları eləsələr, gelecekler için o kadar fayda sağlayacaklar. Ona göre de necə ki genç yaşta kilo verme o kadar kolay olur, yaş arttıkça bu daha da çətinləşir. Yaş arttıkça problemlerin həlli de o kadar çətinləşir. İlham ağam, sözünüzə qüvvət, bir pasiyent var idi, sidik kaçırma problemi var idi. Əməliyyat olundu, ama heç bir faydası olmadı. Pasiyent yenə deyir ki, doktor mənə demişdi ki, bir-iki ay gözdə düzələcək, ama hələ də düzəlməyib. Çox güman ki, burada siz dediğiniz kimi, yəni düzgün pasiyent seçilməyib. Kesinlikle. Düzgün xəstə seçimi çox önəmlidir. Bəzən daşma tip sidik kaçırma, örs inkontinans dediğimiz bir durumda xəstəyə sidik cerrahisi uygulanıb. Xəstə əməliyyatın mahiyyətini belə önceden anlamayıb. Aslında ona göre her əməliyyat olunan xəstə önceden mütləq xəstə ilə danışılmalıdır ve düzgün xəstə seçimi olmalıdır. Eğer düzgün xəstədə təmiz stres tip sidik kaçırması varsa, düzgün xəstə seçimi varsa, mesela yüksek diabet dönemində sən xəstəyə meş cerrahisi, yəni setka cerrahisi edersen, meş eroziya riskini qat-qat artırmış oluruq. Yəni bəzən setka iltablaşabilir və xəstə daha da tekrar cerrahi olabilir, meş çıxarılması falan xəstə həyatını çox təsir. Ona görə də xəstəni düzgün seçmək və xəstəyə düzgün konuşmaq gerçekten çox gözəl nəticələr əldə edə bilir və setka kaçırma elə bir şeydir ki, gerçekten xəstə şikayətlərindən qurtulanda sanki dünyaları ona bağışlayırsan. Yani illerde bundan əziyyət çeken kadınlar bəzən deyir ki, mən niyə zamanında bunu elətdirməmişəm? Mən illerde utana-utana cəmiyyətə çox çıxa bilmirəm. Avtobusa gedəndə qaça-qaça gedirəm ki, bu dəqiqə qaçıracağım. Evə qaça-qaça gəlirəm ki, bu dəqiqə qaçıracağım. Yəni düzgün dəyərləndirilsə xəstə və düzgün müalicə olunsa, çünki bəziləri dərman müalicəsinə tabedir. Bəziləri Kegel məşqinə düzələn problemlərdir. Bəziləri gerçekten cerrahi olması gereken hastalardır. Yani bunu ginekologun düzgün değerlendirip düzgün cerrahi ya da düzgün derman müalicəsi verirse gerçekten de yüz güldürücü sonuçlar var. İlham Hakan, tutaq ki pasiyenti müayene ettiniz ve artık diagnoz koydunuz ki bu pasiyentdə əməliyyat icra olunmalıdır. Pasiyentin əməliyyatdan önceki hazırlık planı var mı? Əməliyyat nə qədər təqribən sürür? Əməliyyatdan sonraki rehabilitasiya dövrü nə qədər keçir? Necə keçir? Və xəstənin tam normal həyata qayıtması üçün nə qədər vaxt lazım olur? Ortalama bütün vaginal əməliyyatlardan önce bəli, xəstə vaginal dəyərləndirilməsi mütləq güzgü müayinəsi olmalıdır. Əgər pap smear testi olmayıbsa mütləqa öneririk, uşaq boynu xərçəng tarama testini etdiririk. Vaginal ciddi infeksiyalar varsa mütləqa öncəsində vaginal şam müalicəsi, probiotiklər, hər hansı bir, yəni vaginal flora düzənləyicilər veririk. Niyə? Çünki ciddi bir vaginal infeksiya dönemində sən vaginoplastika ya da tot əməliyyatı, setka əməliyyatı icra edersen gələcəkdə yara sağalmasını geciktirmiş olarıq, xəstənin iyiləşmə dönemini geciktirmiş olarıq. Əməliyyat ortalama 30 dəqiqəli 1 saat arasında icra olunur vaginal yoldan. Çox əməliyyatlar vaginal yoldan icra olunur. Bəzi laparoskopik qarından icra olunan əməliyyatlar dışında çoxsu bizim 80% vaginal yoldan icra olunur və bu əməliyyatlardan sonra ortalama 6 həftə cinsi pəhriz gözlənilməlidir. Yəni cinsi həyat olmaz, amma xəstə həmən, yəni məsələn 3 gün sonra belə işə çıxa bilir. Xəstəxanada yatış sürəsi 1 gün icra olunur. 1 gün sonra evə göndəririk. Bir şam müalicəsi, hər hansı bir uyğun müalicələr təbii ki əməliyyatdan sonra veririk. Amma məsələn normal iş həyatına xəstə ortalama 3-5 gün, ən fazla 1 hafta sonra normal əvvəlki həyatına devam edir. Deyirlər oturmaq olmaz, durmaq olmaz. Elə bir şey yoxdur. Təbii ki, əməliyyatlardan sonra xəstə rahat otura da bilir, dura da bilir, yata da bilir. Heç bir sakınca yoxdur bunlarda. Sadəcə 6 həftə cins pəhriz gözləyirik. 6 həftə sonra dəyərləndirməsi yapıb, ondan sonra cins həyata da icazə veririk. Nəticələr nə qədər vaxt sonra yarandır? İlham Hanım, sidik qaçırma problemi nə qədər vaxt sonra yarandır? Əməliyyatdan həmən sonra, əgər düzgün icra olunubsa, sırf sidik qaçırma, əgər tot əməliyyatı düzgün göstərişlə icra olunubsa, əməliyyatdan həmən sonra xəstənin şikayətləri geçir. Zaten
biz əməliyyatdan sonra xəstəni evə göndərəndə bəzən tot əməliyyatında 2 gün saxlaya bilirik. Qalıq sidiyinə baxırıq, sidik qaçılmasına baxırıq, göndərir. Xəstə fantastik nəticə əldə olunur həmən. İlham xan, verişimizin sonunda istəyərdim tamaşaçılara tövsiyələrinizi verəsiniz. Mən tövsiyəm kesinlikle, biz bəzən xaricdən çox deyirlər ki, Azərbaycanda aşırı vaginoplastikalar icra olunur. Tövsiyəm qadınlar özgüvənləri olsunlar, idman hərəkətləri, zamanında kilo almasınlar. Yəni bu şeylərə diqqət eləsələr, heç də gələcəkdə hamısı cərrahiyyə getməyəcək. Aşırı cərrahiyyə, vaginoplastika sizi yəni qadın etməz. Yəni bəziləri elə bilir ki, bundan gözəlləşəcək. Kesinlikle, yəni Azərbaycanda çox aşırı cərrahiyyə olunur məncə də. Yerli yersiz çox olunur, gərəksiz çox olunur. Ona görə də özlərinə güvənsinlər, daha zayıf olsunlar. Zamanında da həkimə müraciət edib sadəcə doğru nəticələri o zaman əldə edə biləcəklər, geciktirmədən. Minnətdaram İlham xanım. Çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz qadın cinsiyyət orqanlarının sallanması və sidik qaçırma problemindən danışdıq. Bir daha qeyd eləmək istəyirəm ki, verişimizin qonağı öz işini peşəkarcasına icra edən və hər zaman doğru nədirsə yalnız və yalnız onu icra edən həkim qonağımız var idi. Uzman cərrah mama ginekoloq İlhamə Eldarova. Bir daha qeyd edeyim ki, verişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də yayımlanır. Öncü səhətimiz. Amerikada Pittsburgh Uşaq Xəstəxanasında çalışmış, Türkiyədə Hacettepe Universitetinin Uşaq Xəstəlikləri və Nevrologiya Şöbəsinin müdürü, uşaq nevrologiyası uzmanı Profesör Doktor Güzidə Turanlı yalnız bir gün 29 yanvar tarixində Ege Hospitalda xəstə qəbul edəcək. Əlaqə nömrəsi 11-17.